Salam, axşamınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Abşeron rayonu Məhəmmədli qəsəbəsindəyik. Magistral yola çox yaxın məsafədə həm evin, həm torpağın kupçası olan, ipotekaya da yararlı belə bir hündür, 6 qarajlı həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Bütün məlumatlar videomuzun daxilində qeyd olunur. Evimiz 2 sot torpaq sahəsindədir. Yerdən 15 daş kürsüdə tikilib. Evin birinci mərtəbəsində əlavə bir neçə dənə köməkçi otaqları var. Təxminən 4 dənə. İkinci mərtəbəmizdə isə 4 dənə tam təmirli otaqlardır. Evin qaraj hissəsinə və həyətinə maşın rahatlıqla daxil ola bilər. Evimizin heç bir zabora bitişiyi yoxdur. Sağından da, solundan da zaborundan geniş məsafəsi saxlanılaraq tikilib. Evin hər tərəfi yaşayış yeridir. Düz darvazaya gedər də. Birbaşa asfalt yoldur. Qaz, su, işıq sayğaclarının hamısı qoyulub. Daimi və fasiləsizdir. Evin birinci mərtəbəsinə qarajdan da giriş var və buradan sağ tərəfindən də girişi qoyulub. Yəni evimizi əslində 2 mərtəbə kimi də qeyd edə bilərik. Mən köməkçi otaq kimi qeyd edirəm. Evin çardağına da girişi var. Ümumi sahəsi 190 kvadrat metrdir. Evin tikintisi zamanı isə ən yüksək və keyfiyyətli materiallardan istifadə olunub. Dəhliz sistemli evdir. Dəhlizə daxil olduqda solda gəlir birinci evin qonaq otağı. Betonu var, kəməri var. Dörd bir tərəfdən qoşa daşla tikilib. Evin tikintisi zamanı da həqiqətən də keyfiyyətli materiallar istifadə olunub. Buna tam əmin ola bilərsiniz. Bura isə evin mətbəx hissəsi. Evdə kombi xətti də çəkilib. Yaşayış olunmamış evdir. 217 sayılı marşrut evimizin yaxınlığından keçir. Bura yataq otağı. Dəyərli YouTube izləyicilərim, kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Evin qiyməti 125 min manat deyilir. Real alıcılara qiymətli indirim evin sahibi tərəfindən olunacaq inşallah. Bu da ən sonuncu yataq otağımızdır. Tam təmirli, tam hazır ev. Qiymət 125 min manat. Əlavə nə sualınız olsa buyurub zəng edərək məlumat ala bilərsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.